Pandemiya səbəbiylə baş verən hadisələr iqtisadi artıma təsir etdi. Publikas xəbər verir ki, bunu Azərbaycan Respublikası Prezidentinin iqtisadi məsələlər üzrə köməkçisi Şahmar Mövsümov operativ qərargahın bugünkü brifingində deyib. O bildirib ki, pandemiya səbəbiylə ümumdünya iqtisadiyyatında tənəzzül gözlənilir. Bugün Azərbaycanda dünya iqtisadiyyatının parçası olduğuna görə iqtisadi tikilərin bizə də təsiri oldu. İqtisadiyyatımızda işsizliyin azaldılması üçün tədbirlər görülür. Ölkəmizdə 190 manat bir dəfəlik müavinət işsiz qalmış insanlara verilir və bu proses davam edəcəkdir. O qeyd edib ki, ilin sonuna böyük itkilərin olmaması ehtimal olunur. Bugün neftin qiyməti dəyişkəndir. Təbii ehtiyatlarımızın azalması ehtimalı yoxdur. Ümid edirik ki, Azərbaycan qısa müddətdə tənəzzüldən çıxaraq əvvəlki iqtisadi inkişafına qayıdacaqdır. Mənbə publika.az saytından.